Yenə toy. İkinci dəfə toydan danışacağıq. Məşhur Azərbaycanlı cütlük ikinci dəfə toy eləyib. Müğənnilər Nurkan və Lalə cütlüyündən danışırıq. Axşamazın məlumatına görə bu haqda onlar sosial şəbəkədə yazıblar. Nurkan bəy kostyumda və Lalə isə gəlinli libası geyinib restoranlardan birində məclis təşkil eləyiblər. Onlar nigah təzəliyiblər. Sürpriz bir şəkildə evləndik. Dillər taleyimizi bir-birinə bağladıq. Göz nəzərə görə heç kimə demədik. Özümüzə toy etdik nigahımızı. Təzələdi, evlənməyə qərar verdi. Sağ əlimiz bekar dostlarımızın başına, subay dostlarımızın başına, özəl günümüzə qatılan hər kəsə təşəkkür edirik. Nurkan bildirib. Aha, bu bekar məsələsindən sonra yadıma salan bir məsələdir. Gecəniz xeyir olsun. Axşamınız xeyir. Necəsiz? Çox sağ olun. İkinci dəfə toydan sonra ap hava necədir? İslər təzələnibmi? Sevgi yenilənibmi? Bizdə sevgi hələ ki bitməyib ki, yenilənsin və ya nəsə Allah eləməsin. Bilirsiniz necədir? Əslində, mən indiyə qədər İnstagramdakı heç bir paylaşımımıza bu qədər gülməmişdim. Aha! İki gündür biz gülürük, ancaq gülürük. Nəyə gülürsünüz? Deməli, yazılan saytlarda yazılan şərhləri oxuyuram mən. Və bizim öz səhifəmizdəki o şəkilin altındakı nə yazır insanları? Çoxu, yəni, həqiqətən də inanıb ki, biz nigahı təzələmişik və ya elə deyil ki, toy eləmişik və ya nəsə orada ağla gəlməz bir şeylər yazırlar. Mənə maraqlı oldu, sadəcə iki gündür heç bir paylaşım eləmirik, ona görə ki, açıqlama olunacaqdır, sadəcə elə açıqlamanın vaxtı gəldi, çatdı Layla xanım, məsələ nədir? Deməli, biz serialda rol aldıq və o serialda bizə bəylə gəlin obrazı verildi. Aha! O çəkilişdən sonra biz sadəcə şəkil çəkdirdik, tək şəkil çəkdirdik, bir də bütün o aktorlar kollektivlə şəkil çəkdirdik və düşündük ki, birinci bunu paylaşaq ki, biz yenidən, yəni ikinci dəfə bu, məsələn, mən gəlinlik giymişəm, Nurkan bəy obrazındadır da, ikimiz də bəylə gəlinlik. O şəkili paylaşmaq istədik ki, sadəcə bizi yenidən bu gəlinməni yenidən gəlinlikdə görsünlər. Altında nəsə yazılmasın ki, bu yozulmara səbəb oldu. Nurkan, yəni, məcazi mənada, yəni, nigahımızı yenidən təzələdik. Belə bir cümlə yazıblar, özün səbəb olmuşuz. Və bunu insanlar elə bildi ki, biz indiyə qədər nigahda olmamışıq, yəni biz indi yenə toy eləyirik və ya nigaha indi giririk. Nəsə bax, biraz yozdular. Bizim də inanırsız bu çəkilişlərə görə iki gündür heç vaxt yoxdur ki, biz başqa şəkillər paylaşaq. Və açıqlama verəsiniz. Lailə xanım, amma əslində bu yaxşı ideyadır və xaricdə də belə şeylər var. Təzəliyirlər 10 ildən bir, 5 ildən bir. 6 ildən bir təzəliyirlər. 70 ildən bir təzəliyirlər nigahı. Ümumiyyətlə, fikriniz varmı? Yox, mən heç bilmirdim. Mən bu paylaşımdan sonra bildim ki, səndəmə belə bir şey var. Yəni, düşünmürəm. Yəni, İnsanlar var, mən tanıyıram elə bir insanları, yəni uzaqdan da olsa, deyək ki, Allah uzaq eləsin, boşanırlar və sonradan barışırlar, təzdən nigaha daxil olurlar da, yəni... Yox, elə nigahda qalmışkən, yəni ikinci toy deyilər. Gümüş toy, qızıl toy. Uşağımız da görürsün deyə. Amma sırf nigahı təzələmək, yox, gümüş toya hələ çox var, hə, siz demişkən. Qızıl toy, bürünç toy, yəni onlara biraz çox var. İnşallah o günlərdə görərik. Gözəl, Layla xanım, çox təşəkkür edirik sizə. Başa kim olsun? Çox sağ olun. Minnətdarıq sizə xəttə qoşulduğunuza görə, çox sağ olun. Mən sizə təşəkkür edirik. Layla xanımın səsində mən nə eşitdim? O elə həyəcanlı idi, elə doğrudan toy təzəcə olub. Mən də burada ağız dolusu danışıram ki, belə toy oldu, belə restoranların biri. Olanda olur. Demək, sən dediyin sözlərə vaxtdaşırı şübhəyə yanaşaq, hə? Şübhəyə yanaşmayın. Əslində, bugün yalan məlumat vermiş oldum, amma sonra da təkizib eləyirəm. Saytlar yazmışdım, mən söylədim və Nurkan bildirib. Yəni, bu statusu mən söylədim, bu da yazılıb, bildirilib, mən də bunu söylədim. Əsas məsələ odur ki, biz açıqlama verdik. Rəhli olun, rəhli olun. Biz açıqlama verdik.